Salam, mən Gülyəm Əxrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün rusların ən sevimli və ən məşhur salatı olan vinegret salatı hazırlayacağım. Bunun üçün bizə lazım olacaq, burada görürsünüz də, hamısı bişmişdir, bişirmişəm suda. 2 ədəd yer kökü, 3-4 ədəd kartof, 1 ədəd xiyar, təbii xiyar da ola bilər, duzlu xiyar da ola bilər. Sonra 2 ədəd çuğundur, zövqə görə 2 ədəd turşulu şirinli alma, 1 ədəd soğan, para balaca kələm, konservləşdirilmiş qaroq və duruyaq bizə lazım olacaq. Əlbəttə ki, zövqə görə duz və istiyod. İndi isə keçək salatımızı hazırlanma qaydasına. Və ilk öncə kələmdən başlayırıq. Kələmi bir az doğruyuruq, nazik-nazik və duzda öldürürük. Siz bu kələmin əvəzinə turşu kələmdən də istifadə edə bilərsiniz. Kələmi bu qaydada doğrayırıq, nazik-nazik və bir az üzərinə limon suyu sıxırıq. Sonra isə duz. Bir az da duru yağ əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Və kənarda yarım saat gözləyirik. Bu yarım saat ərzində qalan ərzaqları da doğraya bilərik. Artıq mən çuğundurları kvadrat şəklində doğradım. Bir şey qeyd etmək istəyirəm ki, çuğundur doğrayıb qutarandan sonra üzərinə duru yağ əlavə edirik və qarışdırırıq. Kənarda bir az saxlayırıq. Bunu onun üçün edirik ki, çuğundur öz rəngini o biri ərzaqlara verməsin, yəni rəngi həm al-qırmızı qalsın, həm də ki, rəngini obri ərzaqlara keçirməsin. Artıq yarım saat da keçdi.
Gördüyünüz kimi kələm öz suyunu buraxıb, sokunu və bunu lazımdır ki, kələmi sıxmaq, suyunu isə tullamaq. Dur, mən bütün ərzaqları doğradım kvadrat şəklində xırda-xırda. İndi isə duzda öldürdüyümüz kələmi əlavə edirik. Mən suyunu sıxdım, dediyim kimi. Sonra isə konservləşdirilmiş yaşıl qarovu əlavə edirik. Doğradığımız çuğunduru. Və yenidən bir az duru yağ əlavə edirik. Duzunu yoxlayırsınız. Əgər duzu azdırsa, bir az da duz əlavə edirik. Və yaxşı-yaxşı ehmalca qarışdırırıq. Budur artıq bizim çox ləzzətli, eyni zamanda da rusların ən məşhur salatı olan vinegret salatımız da hazırdır. Belə alındı. Məncə siz də yoxlayın, siz də hazırlayın. Əgər indiyənə kimi hazırlamamışsınızsa, məsləhət görürəm. Eyni zamanda da çox bol-bol vitaminli bir salatdır. Çuğundurun başqa bir xeyri var. Əziz izləyicilər, onu da qeyd etmək istəyirəm ki, sizləri yeni bir mətbəx kanalı ilə tanış eləmək istəyirəm. Dadmat kanalı. Evdə bir-birindən maraqlı, kreativ reseplər paylaşılır. Çox ləziz təamlar özündən uyğunlaşdırır, hazırlayır və təqdim edir. O kanalın linkini videomun açıqlama hissəsində və sonunda paylaşacağam. Linkə daxil olub Dadmat kanalını ziyarət edə bilərsiniz. Gəlin, əziz izləyicilər, dəstək olaq bir-birimizə və bu resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın və aşağıda öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Çox sağ olun, mənə dəstək olursunuz, məni tək qoymursunuz. Sağ olun, özünüzə yaxşı baxın, yeni videolarımda görüşənə dək.